Respublikaçılar noyabrda Birleşmiş Ştatlarda aralı seçkilərdən sonra ölkə prezidenti Joe Biden'ə qarşı impeachment elan etməyə hazırlaşırlar. Bu barədə dünya mətbuatı məlumat yayıb. Xarici kütləvi informasiya vasitələri qeyd edib ki, artıq bir sıra mühafizəkarlar indiki kongresə prezidentə qarşı impeachment maddələri təqdim ediblər. Onlar Joe Biden'i sərhəd nəzarəti, koronavirus pandemiyası və Birleşmiş Ştatlar qoşunlarının Əfqanistandan çıxarılması da daxil olmaqla bir sıra məsələlərə yanaşmasında ağır cinayətlər törətməyi də ittiham edirlər. Respublikaçıların qarşıdan gələn seçkilərdə nümayəndələr palatasında çoxluğu qazanacağı gözlənilir. Mühafizəkarlar isə uyğun olmayan lider kimi gördükləri prezidenti devirmək üçün potensial yeni səlahiyyətlərindən istifadə etmək istəyirlər. Əgər bu baş verərsə, Birləşmiş Ştatlar tarixində impeachmentlə üzləşən 5-ci dövlət başçısı Joe Biden olacaq.